Azərbaycan ağırlığında dağlı, bağlı diyar. 30 il idi bu dağda çiçək bitmədi. Bu dağda bəhər olmadı. Bir bahar səhəri məhkum olan Kəlbəcər bugün 25 noyabr tarixində azad səhərə açıldı. Buradan ayrılanda yenidən qayıdacaqlarına əmin idi Kəlbəcərlilər. Bəs burada məskən salmış düşmən Kəlbəcəri tərk edəndə nə etdi? Bugün Kəlbəcərdə, qaynar-qaynar axan isti bulaqlarda, Kəlbəcərin qucağı söyüdlü yaylağıda, başı bəlalı Ağdabanda, başlı bel də azaddır. Kəlbəcər azaddır. Buludlara dirənən dağların qədər ucu olan başın var. Kəlbəcər səması qədər alnın açıq, murov qədər ömrün uzun olsun. Mübarəksən başı uca, alnı açıq Kəlbəcər. Ömrün uzun olsun, gözəl diyar, sevimli yurd yerimiz.